Günən səhər saatlarında Qənrə xanım Mərkəzi Klinikanın təcili yardım şöbəsinə müraciət edib. Gəldiyi zaman vəziyyəti ağır şok vəziyyətində idi. Huşu aydın değildi. Bunu BakıTeVƏ açıqlamasında Mərkəzi Klinikanın baş həkimi Camran Musayev bildirib. Qənrə xanım reanimasiya şöbəsindədir və bütün lazımi tədbirlər görülür. Bütün ixtisas həkimləri xəstəmizin müalicəsinə cəlb olunub. Əlimizdə mövcud olan bütün tibbi imkanların hamısından istifadə olunur. Qənrə xanımın müalicəsi üçün Türkiyədə olan həmkarlarımızla daimi əlaqədəyik və konsultasiyalar aparırıq. vəziyyət davam edir. Gedidim ki, Qanəxanımın vəziyyəti hazırda çox ağırdır. Gedidək ki, deputat sentyabrın 23-də səhər saatlarında ağır şok vəziyyətində mərkəzi klinikanın təcili yardım şöbəsinə müraciət edib